Salam, hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz saat qurşaqlardır. Biz bu gün saat qurşaqlarını həm nəzəri olaraq, həm də məsələlər üzərində izah etməyə çalışacağıq. Başlayaq dərsimizə. Yer öz ətrafında biz bilirik ki, 24 saatda deməli tam dövrəsini başa vurur və buna bir sutka və ya da bir gün deyilir. Burada diqqət olunan, yazılan şeylərə diqqət eləyin. Yer kürəsi 1 saat ərzində 15 dərəcə dönür. Yer kürəsi 4 dəqiqə ərzində 1 dərəcə dönür. Bu ikisini yadda saxlasaq bütün saat uşaqların məsələlərini həll edəcəyik. Yer kürəsi 1 saat ərzində 15 dərəcə dönür, 4 dəqiqə ərzində 1 dərəcə dönür. Yer həmçində öz oxu ətrafında, öz oxu ətrafında qərbdən şərqə doğru hərəkət edir. Gərddən şərqə doğru hərəkət etdiyi üçün yer kürəsi şərqdən işıqlanmağa başlayır. E, eyni merdiyan üzərində, e, deməli həmişə günəş şüaları eyni merdiyan üzərində eyni vaxtda çıxır və batır. Buna yerli vaxt deyilir. Yer kürəsi öz ətrafında 24 saat müddətində tam dövr edir, yəni 360 bölünsün 24 bərabərdir 15. Nəticədə hər birisi, hər birisi 15 dərəcədən ibarət olmaqla 24 dənə bu formada saat qurşağıları ayrılır. Hər bir saat qurşağı 15 dərəcəni ibarətdir. 24 dənə saat qurşağı var. Hər bir saat qurşağının ə, deməli o saat qurşağı üçün onun ortasından keçən merdən üzərindəki yerli vaxt qurşaq vaxtı adlandır. Məsəl üçün belə deyək ki 0-cı saat qurşağında, yəni qırıncı merdən üzərindəki saat bütün qurşaq daxilində bu qurşaq vaxtıdır. Qurşaq üçün şamil olunursa qurşaq vaxtı adlandırılır. Beynəfəq saatı əsasən, e, deməli qurşaqların hesablanması Qırınviç merdiyanından hesablanır. Qırınviç merdiyanı 0-cı və yaxud da 24-cü saat qurşağının deməli orta merdiyanı hesab olunur. 0-cı və yaxud da 24-cü ona görə deyirik ki, Qırınviç e, həm başlanğıcdır həm də sondur. Ona görə də həm 0-cı da deyə bilərik, həm də 24-cü də deyə bilərik. E, deməli, 24-cü saat quşağının deməli orta meridir, yanadır. E, bu e, deməli buna diqqət eləyin. Burada nə çəşəcəm bunu. E, bu qırım içdir. E, qırım içdən Qırın vidən deməli dedi hər biri 15 dərəcə olmalı saat quşağı. Ona görə də qırın vidən 7.5 dərəcə deməli şərqdə şərq uzunluğu və elə bir ki 0-cı saat quşağının e, şərq sərhəddi 7.5 dərəcə şərq uzunluğudur. Qərb sərhədi isə 7.5 dərəcə qərb uzunluğudur. Və həm də 1-ci saat oldu 0-cı saat quşağı və ya həm də 24-cü saat quşağı. 1-ci saat quşağının deməli bilir ki 15 dərəcə olmalıdır cəmi saat quşağı. Yəni 1-ci saat quşağının qərb sərhədi 3.5 dərəcə şərqəz olmuşdur. Şərq sərhədini tapmaq üçün üzərinə 15 dərəcə gəlirik. Eləyir 22.5 dərəcə şərq uzunluğu. 2-ci saat quşağı da bunun kimi üzərinə 15 dərəcə gəlirik. 3-cü saat quşağı da bunun kimi üzərinə 15 dərəcə gəlirik və bu formada 24 dənə saat quşağı ayrılır. Ümumiyyətlə saat quşağı həm də şərqə doğru, həm şərqə, həm də qərbə doğru hesablanır, ya merdyanlar. Ona görə də e, deməli, burada 23-cü saat quşağı, 23-cü saat quşağı 23-cü saat quşağının şərq sərhəddi 7.5 dərəcə, qərbi uzunluğudur. Qərb, qərb sərhəddi isə 22.5 dərəcə qərb uzunluğudur. Çünki merdianlar həm şərqə, həm də qərbə doğru hesablanır. Bu da müvafiq olaraq bu formada 22-ci saat quşağı, 21-ci saat quşağı və sair bu formada davam edir. Burada əsas yadda saxlamaalı məqam budur ki, şərq yarımkürəsində yerləşən saat quşaqlarını bilməlisiz. Bir də daxil olmaqla 11-ə qədər, yəni 1 2 3 4 5 6 7 8 9 10 11-ci saat quşaqları bütövlükdə şərq yarımkürəsində. 23 24 20, daha doğrusu üzr istəyirəm 13 14 15 16 17 18 19 20 20 20 21 22 23-cü saat quşaqları bütövlükdə qərb yarımkürəsində. Deməli 12-ci və 23-cü saat 12-ci və 24-cü saat quşaqları və ya 0-cı saat quşaqları həm şərqdə həm də qərbdə yerləşir. Sual ola bilər ki, məsələn, nə üçün 0-cı saat quşağı həm şərqdə həm qərbdə yerləşir? Çünki 0-nın saat quşağının orta merdiyanı qırımitdir. Bu saat quşağının bir hissəsi, yəni 7.5 dərəcəlik hissəsi şərq yarımkürəsindədir. 7.5 dərəcəlik hissəsi qərb yarımkürəsindədir. Ona görə də 0-cı saat quşağı həm şərqdə, həm də qərbdə yerləşir. 12-ci saat quşağının ortasından 180 dərəcəlik merdiyan keçir. 180 dərəcəlik merdiyanın bir hissəsi şərq və qərb yarımkürəsi olduğuna görə 12-ci saat quşağı da həm şərqdə, həm də qərbdə yerləşir. Hansinə 180 dərəcəli meridian təqviminin başlanğıcı, e, deməli, dəyişmə xətti adlanır. E, biz 180 dərəcəli meridiyandan deməli şərqə və qərbə doğru getdikcən e, təqvim üzərində bir gün geri və bir gün irəli gedə bilərik. Yadda saxlamaq lazımdır ki, 1-ci saat qrupu və 2-ci saat qruqları arasında 1 saatlıq vaxt fərqi var. Ümumiyyətlə hər bir saat, hər bir qonşu saat qrupu arasında 1 saatlıq zaman fərqi var həmişə qərbdə yerləşən şərqdə yerləşən məntəqə qərbdəkindən həmişə 1 saat irəli olur. Qərbdə yerləşən məntəqə şərqdəkindən həmişə, həmişə e, deməli geri olur. Əgər deməli 2-ci saat quşağında yerləşən e, bir deməli məntəqə 3-cü saat quşağında yerləşən bir məntəqədən 1 saat irəli olur. 1 e, saat geri olur daha doğrusu. 3-cü saat quşağında yerləşən bir məntəqə 2-ci saat quşağında yerləşən bir məntəqədən 1 saat Deməli, irəlidə olur. Deməli, qərbdəki 1 saat geri qalır, şərqdəki isə həmişə 1 saat irəlidə olur. İndi məsələlərimizə baxaq. Məsələn bir vəsitə məsələdir. D coğrafi koordinatları 40 dərəcə şimal enliyində yerləşən, 40 dərəcə şimal enliyi və 30 dərəcə şərq uzunluğu olan məntəqə neçən saat quşağında yerləşir? Ümumiyyətlə saat quşaqlarını ə, aid məsələlər edərkən bizə coğrafi enliklər lazım olur. Coğrafi uzunluqlara diqqət etməliyik. E, 30 dərəcə şərq uzunluğunda yerləşən məntəqə neçən saat quşağında yerləşdiyini tapmaq üçün e, deməli bu coğrafi uzunluğun qiymətini biz 15-ə bölməliyik. 30-cu 15-ə bölərkən alırıq, cavab 2. Qalığa diqqət eləyirik, qalıq burada qalır. Deməli 2. Özürsəm, qalıq 3. Qalığa diqqət eləyirik. Əgər qalıq 7.5 dərəcədən böyükdürsə, 7.5 dərəcədən böyükdürsə, qismətə üzərinə 1 əlavə edirik. Yox, əgər 7.5 dərəcədən kiçikdirsə, qismət olduğu kimi qalır. Bilirik ki 3 7.5 dərəcədən kiçikdir. 3 7.5 dərəcədən kiçik olduğuna görə 2 olduğu kimi qalır. Yəni 33 dərəcə şərq uzunluğunda yerləşən bir məntəqə 2-ci saat quşağı hesab olunur. Və yaxud da belə bir e, yazaq bu 33 olmasa əgər desək ki 38 dərəcə şərq uzunluğunda yerləşən bir məntəqə neçən saat quşağında yerləşir? Yenə də 38-i biz 15-ə bölürük. 38-i 15-ə böldük, cavabı aldıq 2. Qalıq diqqət eləyək. Qalıq 8 eləyir burada. Aha, qalıq 8 elədi. Qalıq əgər 8 isə axı 8 7.5 dərəcədən böyükdür. Qalıq 8 olduğuna görə biz qismətin üzərinə bir əlavə edirik və alırıq 3. Deməli 32-ci 38 dərəcə şərq qolunda yerləşən məntəqə 3-cü saat qurşağında yerləşir və yaxud da məsəl üçün bu məntəqə şərq deyil burda. Burada, burada desədi qərb yarımkürəsində, yəni ki 33 dərəcə qərb yarımkürəsində yerləşən məntəqə neçənci saat quşanda yerləşir? Yenə də bu qaydədən həlleyirdik. 33-ü bölürdük 15-ə, cavabı alırdıq 2. Cavabı 2 alandan sonra qərb yarımkürəsində bir əlavə bir deməli şey yerinə yetirirdik. Bu səfər 24-dən 2-ni çıxırdıq, alırdıq ki deməli 22-ci ə saat, saatlıq uşaqları deməli rom rəqəmindən qeyd olunur. Yəni 22-ci saatlıq uşaqdır. Və hətta 38-in 38 dərəcə qərbimiz onLoada yerləşən məntəqə neçən saatlıq uşanla yerləşir? Yenə də eyni qayda ilə. 38-i böləcəyik 15-ə, alacağıq 2. 2 ə, qalıq 8 düşəcəkdi. Qalıq 7.5 dərəcədən böyük olduğuna görə 2-nin üzərinə 1 gələcəkdi. Cavab alacağıq 3. Amma ki burada diqqət elə məlum məqam odur ki, 38 dərəcə qərb uzunluğunda yerləşən məntəqə 3-cü saat quşağında yox, 24 - 3. Yəni ki 21-ci saat quşağında yerləşmiş olur. Növbəti məsələmizə baxaq. 3-cü saat quşağının orta, merdiyanı orta merdiyanını tapın. Yada xatırlamaq lazımdır, saat quşaqlarının orta merdiyanını taparkən onu 15-ə vurmaq lazımdır. Biz bilirik ki 3-cü saat quşağı şərq yarımkürəsində yerləşir. Bayaq dedim 1-dən 1 də daxil olmaqla 11-ə qədər, 11 özü də daxildir şərq yarımşəsidir. Bilirik ki, 3-cü saat quşağı şərq yarımşəsində yerləşir. Ona görə də saat quşağının nömrəsini vururuq 15-ə. 15-ə vurduq, cavabı aldıq 45. 45 dərəcə şərq uzunluğu, ocaq 3-cü saat quşağı şərq yarımşəsində yerləşir. Növbətə məsələdə deyilir ki, 20-ci saat quşağı neçənci 20-ci saat quşağının orta meridyanını tapın. 20-ci saat quşağının orta merdiyanını tapmaq üçün burada 3-cü saat quşağının 45 dərəcə şərq uzunluğu 3-cü saat quşağının orta merdiyanıdır. Burada isə 20-ci saat quşağının orta merdiyanını tapmaq üçün iki üsul var burada. Əgər istəsək biz 20-ni deməli 15-ə vurub cavabı alaraq 300. Bilirik axı ki, deməli 20-ci saat quşağı qərb yarımkürəsində yerləşir. Sonda biz 360-dan 300 çıxarırıq cavabı alaraq 60 dərəcə nə? qərb uzunluğu. E, yazar 60 dərəcə qərb uzunluğu orta meridyandır. E, deməli bunun digər üsulu da var. E, biz elə 24-dən əvvəzən 20-ni çıxarıq, 20-ci saat uşağı deyir axı. Çıxarıq, cavabı alaraq 4. Bu səfər biz 4-ü vuraq 15-ə. E, deməli cavabı alaraq 60 dərəcə qərb uzunluğu. Hansı rahat gəlirsə həmin üsuldan istifadə etmək olar. Növbəti məsələmizə baxaq. 4-cü saat quşağının sərhədlərini müəyyən eləyin. 4-cü saat quşağının sərhədlərini müəyyən etmək üçün ümumiyyətlə saat quşağının sərhədlərini müəyyən etmək üçün əvvəlcə saat quşağının birinci biz orta medianı tapaq. Görək bu saat quşağının orta medianı neçənci neçənci hansı uzunluqdur? 4-cü saat quşağı bilir ki, şərq yarımkürəsində yerləşir. 4-ə 15-ə vurduq tapdıq 60 dərəcə şərq uzunluğu. Deməli bu 60 dərəcə şərq uzunluğunu qeyd edirik bura. Bu məntəqə saat quşaqları bilir ki, 15 dərəcədir hər biri, 15 dərəcədir. Deməli bu 15 dərəcə, 60 dərəcəlik şərq uzunluğu bu 15 dərəcəlik saat quşağının tən ortasında yerləşir. Bu da 15 dərəcədir. 15 dərəcədir. 1 saatlıq uşaq 15 dərəcədir. Yəni 7.5 dərəcə burdadır. Burda var. 7.5 dərəcə digər tərəfdə var. Bunu tapmaq üçün məlumdur ki, bir dəfə 60-ın üzərinə 7.5 dərəcə gəlirik. Yəni 60 e, 67.5 dərəcə şərq üzünlüyünü tapırıq. Bir dəfə də 60-dan, çünki üzü qərbə doğru gedir axır, 7.5 dərəcə çıxırıq. Taparıq ki, 52.5 dərəcə əstamonda 5 dərəcə, e, yenə də şərq uzunluğu. Deməli, 60 dərəcə şərq uzunluğunun sərhədləri şərq sərhəddi belə deyək ki, 67.5 dərəcə şərq uzunluğudur. Qərb sərhəddi 50.5 dərəcə şərq uzunluğudur. Növbəti məsələyimizə baxaq. Yer kürəsi 2 saat 40 dəqiqə ərzində öz oxu ətrafında neçə dərəcə dönər? Bayaq dediyimizi e, yadda saxlamaq lazımdır gedirik ki yer kürəsi 15 dərəcəni 1 saata döndürdü. 15 dərəcəni 1 saata döndürdüsə 2 saata nə qədər dönər? Tənasıb qura da bilərik və yaxud elə 15-i əvəzində 2-yə vura bilərik. 15-i 2-yə vururuq və demə tapırıq ki 30 dərəcə. Yəni ki yer kürəsi 2 saata 30 dərəcə döndüyünü tapdıq. Bəs burada 40 dərəcə də var. 40 dərəcəni tapmaq üçün, deməli bayaq dedik ki, yer kürəti 4 dəqiqə ərzində 1 dərəcə dönürdü. 4 dəqiqə ərzində 1 dərəcə dönsə 40 dəqiqə ərzində x dərəcə dönər. Buradan da x = 40-ı 4-ə böləndə cavabı alırıq ki, 10 dərəcə. Deməli 40 dəqiqə ərzində də 10 dərəcə dönər. 10 dərəcə. 30 dərəcə və 10 dərəcə. Bu ikisini də cəmləyirik, alırıq 40 dərəcə. Ya yəni, digər şüəsi 2 saat 40 dəqiqə ərzində öz oxu ətrafında 40 dərəcə dönər. Növbəti məsələmizə baxaq. Bakıda yerli vaxtla saat 20:12-dir. Digər şəhərdə isə saat 14:00-dur. Bu şəhərin hansı coğrafi uzunluqda yerləşdiyini tapın. Görürük ki, bu məntəqə 14:00 Bakıdan geridədir. Bakıdan geridədsə bu məntəqə harda yerləşəcək? Bakıdan qərbdə yerləşəcək. Qərb yarımkürəsində demirik. Amma Bakıdan qərbdə yerləşdiyi məlumdur, çünki Bakıdan geridir. Əvvəlcə Bakı ilə həmin həmin o X məntəqə hansısa X məntəqəsi arasındakı zaman fərqini tapaq, vaxt fərqini tapaq. E, yəni 20:12-dən çıxaq 14:00-a görə Bakı ilə həmin məntəqə arasında neçə dəqiqə vaxt fərqi var? Taparaq ki, Bakı ilə Məntəqə arasında deməli 6 saat 12 dəqiqə vaxt fərqi var. Biz bilirik ki, yer kürəsi 15 dərəcə ərzində 15 dərəcə də daha doğrusu 1 saata dönür. Bəs 6 saatda nə qədər dönər? Yenidən tənasüb qursaq, x = 6 saatda 15 x 6-ya bərabər də 90 dərəcə dönər. 6 saatda 90 dərəcə dönər tapdıq. Burada da 12 dəqiqəmiz dələcə, də var axı. Yenə də həmin şeyə yazırıq. 4 dəqiqə ərzində Yer kürəsi 1 dərəcə döndür. Bəs 12 dəqiqə ərzində neçə dərəcə dönər? X-dir, x, x dərəcə. Buna da x = 12-ni 4-ə böləndə eləcək 3 dərəcə. Deməli 90 dərəcə burada, 3 dərəcə burada. Deməli Bakı ilə həmin məntəqə arasında hansı o məntəqə hansı məntəqədirsə, Bakı ilə o məntəqə arasında 93 dərəcə, deməli məsafə var. Bakının koordinatlarını biz bilirik, həm də bilməliyik də. 50 dərəcə, deməli şərq uzunluğunda yerləşir. O məntəqənin deməli hansı uzunluqda yerləşdiyini soruşursa, uzunluğu yerləşdin tapmaq üçün bu Greenwichdir. Bakıdan Greenwichə qədər 50 dərəcəlik yol qət edirik. 90 dərəcə biz büzüq qərbə doğru getməliyik, çünki həmin məntəqə Bakının qərbdə yerləşirdi. 50 dərəcəyə qədər Greenwichə qədər 50 dərəcəmizi Greenwichə gəlməyə deməli sərf edirik yerdə qalır 90-dan 50 çıxanda 43 dərəcə. Artıq Qremis ilə biz qərbə abladıq. Qremisən qərbə adladığımıza görə deməli bu 43 dərəcəlik qərb uzunluğuna gəldik. 43 dərəcədən bura bu məntiqə gəlməyə çalışar. Deməli həmin məntəqə 43 dərəcə qərb uzunluğunda yerləşmiş. Növbəsi növbəti məsələdə deyir ki, Bakıda saat 10:00-dur. Ondan 75 dərəcə şərqdə və qərbdə yerləşən məntəqələrdə saat neçədir? Yenə də deməli biz görək 75 dərəcə ərzində yer kürəsi nə qədər məsafə qət edir. 15 dərəcəni yer kürəsi 1 saata döndür. 15 dərəcəni. Bunu təzədən qeyd edeyim. Deməli yer kürəsi 1 saata 15 dərəcə dönür bəs 75 dərəcə dönməsi üçün neçə deməli saat deməli lazımdır. X də bərabərdir 75-i deməli 15-ə böləndə 5 saat. 5 saat. Bu məntəqələr Bakıdan həm qərbdə, həm də şərqdədir. Məlum məsələdir ki, əgər müvafiq olaraq da 70 75 dərəcə şərq deyirsə, həmin məntəqə Bakıdan 5 saat irəlidə olmalıdır. Çünki Bakıdan şərqdə yerləşir. Bir dəfə 10:00-un -10 üstünə 5 saat gəlir, eləyəcək 1500. Bir dəfə də 10000-dan 5 saat çıxacağıq. Çıxacağıq 5, bu da eləyəcək 0500. Deməli, həmin Bakıdan 75 dərəcə qərbdə 0500 imiş, başda 75 dərəcə şərqdə 1500 imiş. Növbəti məsələlərinizə baxaq. Məsələn, şərtində deyilir ki, 28 dərəcə şərq qozulluğunda yerləşən İstanbul şəhərində günəş yerli vaxtla saat 06.10-da çıxır. Bu zaman onunla eyni paraleldə və 4 dərəcə qərb qozulluğunda yerləşən Madrid şəhərində yerli vaxtla saat neçə e, olar? E, Deməli, saatını. Bunun üçün nə ilə məş? Burada İstanbulun yerləşdiyi e, uzunluğu yazaq. 28 dərəcə şərqdə yerləşir. Madrid yerləşir 4 dərəcə qərb uzonluqda yerləşir. Qırımıçı qeyd eləyək. Və bu məntəqələr arasındakı biz dərəcə fərqini qeyd eləyək. Dərəcə fərqi deməli 28 dərəcə + 4 dərəcə bərabərdir. Deməli Madrid şəhəri ilə hər ikisi də eyni enliqdə yerləşir. Eyni enliqdə yerləşir. Deməli Madrid şəhəri ilə İstanbul şəhəri arasında 32 dərəcə fərq var. 32 dərəcə fərq var. İndi biz bu 32 dərəcəni zaman fərqinə çevirməliyik. 32 dərəcəni zaman fərqinə çevirək. Bunun üçün görək yer kürəsi bilir ki, 15 dərəcə ərzində, yenə də deyirəm, 1 saat 15 dərəcəni 1 saatda qət eləyir. Biz hesablamanı rahatlaşdırmaq üçün deməli 30 32 dərəcəni 30 plus deməli 2 şəklində də yaza bilərik. Deməli 30 dərəcə və 2 dərəcə 1 saat ərzində 15 dərəcə əy şürəsi deməli məsafə qət edirsə 30 dərəcə ərzində deməli x olacaq. Buradan x bərabərdir 2 saat, 2 saat. Deməli bu 30 dərəcəni tapdıq 2 saat. Burada 2 dəqiqə də var axı. 4 dəqiqə ərzində 1 dərəcə məsafə qət edir. 2 dərəcəni deməli neçə dəqiqə, daha doğrusu 2 yox, 2 dəqiqəni ha belə 2 dərəcənin neçə dəqiqədir? Bu da bərabərdir, e, deməli 8 e, deməli 8 dəqiqə. Səs, deməli tapdıq ki, bu məntəqələr arasında 2 saat 8 dəqiqə vaxt fərqi var. 2 saat 8 dəqiqə vaxt fərqi var. E, bilirik ki, e, Madrid şəhəri İstanbuldan qərbdə yerləşir. Yəni İstanbuldan geridir. İstanbuldan deməli geridir. E, deməli İstanbul şəhərində 06 14 saat, 06 10dursa. Deməli Madrid şəhərində ondan 2 saat 8 dəqiqə geri olmalıdır. Çıxırıq 2 saat 0 8-i. Bu da eləyəc və deməli 02 04 Deməli, Madrid şəhərində saat 02:00, 02:00, nadaatu 04:02 imiş. Belə. Sonuncu məsələmizə baxaq. Bakıda 1 yanvar saat yerli vaxtla saat 03:20-dir. Bu zaman 50 dərəcə qərb uzunluğunda hansı gün və yerli vaxtla saat neçədir? Deməli, bu əvvəlcə bu saatımızı qeyd eləyək. Hazır məlumatda deyir 1 yanvar saat 03:20-dir. Fərz eləyək deməli bura e, bura 1 2 3. Eee 03:20 deyəndə məsələn saat e, bu formada olacaq. Təxminən 03, deməli olsun belə 20. Ə 50 dərəcə qərb zonunda, deməli, hansı gün və yer vaxtı neçədir? Bakı şəhəri ilə həmin məntəqə arasında coğrafi uzunluq fərqini tapaq. 50 də Bakı şəhəri bildiyimiz kimi 50 dərəcə şərq zonunda yerləşir. Həmin məntəqə 50 dərəcə qərb zonunda yerləşir. Bu məntəqələr arasında 100 dərəcə fərq var. 100 dərəcə. Deməli, yer kürəsi yenə də 15 dəqiqə ərzində, və hətta bunu belə dəqiq elə yazaq, 4 dəqiqəni 4 dəqiqəni deməli 4 dəqiqə ərzində 1 dərəcə yol gedirsə, deməli 100 dərəcəni 100 dərəcəni neçə dəqiqəyə gedər? X = 400 dəqiqəyə. 400 dəqiqə. 400 dəqiqəni saata çevirək. 400 dəqiqəni saata çevirəndə eləyəcək 6, saat, 6 saat 40 dəqiqə. 6 saat 40 dəqiqə. Tapdıq ki, həmin məntəqə ilə Bakı arasında 6 saat 40 dəqiqə fərq var. Həmin məntiqə Bakıdan deməli 6 saat 40 dəqiqə geridə yerləşir. Çünki axı qərbdədir. Təsəvvür edin bu saatları biz geri-geri geri getməliyik. Baxın, 6 saat geri getsə, deməli 03 02 01 gecə 00 23 22 21. Tapdıq 21. 21 deməli 6 saat geri getdi və sonra da 40 dəqiqə geri getməliyik. Burda 20-də dayanır. Deməli 20 dəqiqə bura qədər və 20 dəqiqə də burdan geri getsək 21-dən də 20 dəqiqə geri eləyəcək 21-dən 20 dəqiqə geri olanda 20 40. Və tapırıq ki, və bir gündə axı burada saatı saat 12-dən geri keçdik. Saat 12-dən geri addladığımız üçün ona xüsusi diqqət eləmək lazımdır. Artıq həmin məntiqdə 31 yanvar, yanvar yox. Olacaq 31 dekabr. 31 dekabr saat 20:40. Bəzən yoldaşlar, bu günkü dərsimiz bu qədər. Çalışdıq, həmin məsələləri izah edək. Növbəti dərslərimizdə görüşərik. Hələlik.